Sumqayıt maşın bazarındayıq və burada yaman bugün şəmkirlilər var. Burada yaman şəmkirlilər var. Rusiyadan izləyənlər bizə, hər birinizi salamlayırıq. Salam olsun Rusiyadan, Rusiyadan bizi izləyənlər. Yaşayanlar, yaşayan şəmkirlərdə annemə salam. Sizə əmlərim, dostlarım, Əlamdara, Sabirə, hamısına, onlara da Adelini salamı çatdırım. Nə iş görürlər? Nə qədər məni tanıyan şəmkirlər var, hamısına Adelini salam. Nə iş görürlər onlar? Nə bilim? Alver işidir, nəsə belə də günlər keçirlər, dolar günlər keçirlər. Hər şey yaxşı. 2 dənə pizza 39-la yan yana. Yaşan. İkisi də özü cavan uşaqlardır ya. Heç ax oynadı bari bu BMW-lərlə. Hərri. İndə gətirib uşaq tutdu. Neyirsən? Patrulu bura. Canavar, BMW-lər bugün çoxdur. BMW-lər çox 39-da. Ağ da yaraşır dostlar. Ağ yaraşır, qara yaxşı 39-da. Şəhərləriniz yaxşı. Fikirləriniz maraqlıdır. Bir yanda Namiq Qaraçıxırlı oxuyur. Bir yanında Fantoçiyan manısı. Kimin maşını qaratsa, Nazlı xanım, kimin maşını qaratsa Fantoçiyan at qara oxuyur. Bəxti də qaradı onlar. Bəli, bəli. Salam Azərbaycan. 5 ildir 5 dövlətdə fəaliyyət göstərən sofsavdo.ru internet mağazası indi Azərbaycanda. Saçınız tökülür, saqqal uzanmır, 2 ay müddətinə saç və saqqal uzatma məhsulları. Bədəninizdə qurdlar var, buna görə də kökəlmək mümkün deyil, 1 ay müddətinə qurdları atmaq və təbii olaraq kökəlmək. 8-10 kilogram çəki artımına kömək edir və ya 1 ay müddətinə 8-10 kilogram təbii arıqlama məhsulları. Uroloji və ginekoloji xəstəliyiniz var, dərinizdə vitiligo və ya psoriaz xəstəliyi var, bizimlə əlaqə saxlayın. Moskva və Peterburqda ofislərimiz var. Məhsulları Rusiyanın hər yerinə göndəririk. Bilməyənlər üçün deyək. Bu Toyota CHR modelidir, 2018-ci ildir. 2018-ci il? Bəli, bəli. 2 il dələ zəmanəti qalıbdır. Bu maşını mən Türkiyədə sürürəm, Azərbaycan nömrəsində 1 il sürülüb maşın burada. Bu, sırf bu maşın? Bəli, bəli, bəli. Bütün sənədlərində də qeyd olunubdur, baxış, texniki baxışda. Bəli. Üstəgəl, Azərbaycanda Toyota servisi də 2 il zəmanəti, yəni 2024-də qədər də zəmanəti qalıbdır. Mühərrik nə qədərdir bunun həcmi? İndi mən sizə deyəcəm, biraz gülməyə çıxacaq. 1.2 turbo AVD sistemdir. 1.2? Nə danışırsınız? 1.2 bu boyda maşına? Bəli, bəli, bəli. İndi zaman keçdikcə motorların da, necə deyim, maşınlarda motorlar da balacalaşdırılır ki, ekonomi vəziyyəti görə də. Amma 2.5-in yerini verir çəkməyinə görə, sürət yığmağına görə. Ona görə də, yəni, bəzilərində biraz, necə deyim, başqa cür təsir edir ki, 1.2 SUV üçün. Halbuki, yəni motor bu maşın üçün çox yaxşıdır. Sumqayıt bazarında neçə nəfər maraqlandı bugün bu maşın? Oldu mu maraqlananlar? Ən çox nömrə götürənlər oldu. Bəli. Gəldilər, nömrə götürdülər. Usta ilə falan dedi ki, gələrik biz inşallah. Dedim, heç bir problem yoxdur. Ürəyimiz harada istəyir, orada maşını yoxlatdıran. Yəni. Neçəyə təklif edirsiniz maşını? Mən maşını 42.800-ə təklif eləyirəm. 42.800-ə? Bəli, bəli. Real müştəri olsa, yəni, əlbəttə ki, yəni sürpriz endirim də ola bilər. Barter varmı? Barter düşünürsünüz mü? Yox, barter düşünmürəm, çünki burada yaşamıram və yəni maşını satıb Türkiyəyə gedəcəm. Türkiyədə baha olar yəqin bu model daha çox. 650 min lirədir, bizim bundan 65 min manat. Vav, wow, ciddi bir fərq var, bəli, ciddi bir fərq var. Maşınımızın yürüyüşü nə qədərdir? Baxaq bir probegi. Maşını probegi. 38.778 km orijinal. Orijinal. Əlbəttə. Yəni bu maşın üçün heç bir şeydir bu problem, heç nədir, yürüş. Mən ümumi maşını çöldən göstərib, sonra qayıdıb sizdən əlaqə nömrəsi soruşacağam. Çöl hissəsini göstərim izləyicilərimizə, görsünlər söhbət nədən gedir. Toyota Abşeron mərkəzi. Baqaj hissəsini göstərim. Baqaj necədir bunların? Bunların bagajı geniş olur. Üstə gəl, bu oturacaqların hamısı tam oturur yəni. Aha. Bütün bagaj eləmək olur. Eləmək olur. Bəli, bəli. Bax, məsələn, bu qiymətə jelilər var, bu Coolray falan jeli modelləri. Ondansa, yəni şəxsən mən bunu alaram, mən olsam. Ekonom maşındır, əlbəttə ki. Mən bunu alaram. Əlaqə nömrəsi qeyd eləyək.
051 652 27 27. Maşın harada yerləşir? Badamdar qəsəbəsində yerləşir. Badamdar. Bazar Store binasında yaşayır. Bazar Store, bəli, Badamdarda mərkəzə deyə Bazar Store binası var, orada yerləşir. Bir dənə 90 Patpress. Patpress qiymətini çıxmışıq, bunun orijinalı. Orijinalı. Bəli, 330 manatdır. 330 manat. Amma yəni istəyən düzəldirər, istəyən düzəltdirməz. Aha. Orijinalı 330 manatdır. Bütün sensorlar hamısı üstündə markodlar. Sonra kanalda göstərim. Bizim motor kanalımız 4 silindirdir. Bəli, bəli, 4 silindirdir. Burada qışqı olmuyor biz alanda. Aha. Nədir bu? O üstündə nəsə şey olub burada. Aha. Biz onu qopartmışıq ona görə. Yəni bu şey deyil, eroziya deyil. Hə, onu oxşuyur. Dedim yəqin bəlkə Trabzon falan tərəfdə qalıbsınız. Yox, yox. Oranın... Yo, Trabzonda olmuruq. Biz şeydə olur. Hə, onun nə bilir. İstanbulun elə bil ki, Mərmərə dəniz sahibi. Turizm yerində. Uzaqda Kelesko sistemidir. Bəli. Kelesko sistemidir. Uzaqdan açarsız daxil olma. Bəli, bəli. Açarsız bəli, daxil. Bizimizdə var start stop. Bir də ki kondisionerimiz axır hava qatında motorun heç bir içində. Super. Nömrəni biz qeyd elədikdə əlaqə nömrə. Allah bazarınızı versin deyirik. Sağ ol. Salam aleyküm qardaş. Salam aleyküm. Xoş geldiniz bazara. Nə bu gün çıxarırsınız? Bax çıxardığınız maşın adı, markası, ili, motoru 06 2004-dür. 2004. İdeal vəziyyətdə. Neçə sürətdə qutusu neçə pillərdir? 5-dir, 4-dür skorusu ya. 5-dir, 4 deyil də dəqiq. 5-dir. Maşın ümumi olaraq vəziyyəti necə qiymətləndirirsiniz? Əla vəziyyətdədir. Əla bir. Yoxdur, heç nə pul ehtiyac almır. Otur sürdü. Otur sürdü. Bəli. Salonda baxıram mən, iyi qox yoxdur, normaldır. Bəli. Belə ümumi olaraq səliqəli bir maşındır. Neçə edirsiniz maşını? 4-6 edirsiniz. Barter var mı? Xeyr. Barter yoxdur? Xeyr. Dəyişmirsiniz də? Yox. Pul lazımdır? Bəli. Aydındır. Salonu mən göstərim sizə. Tez bazar. Arxada cəm 2 ədəd kolonkası var. Bəli, pioner magnetofon, 2 ədəd kolonka. Alıcılarımız üçün nömrə qeyd edərdiniz. 051-378-36-76. Elmar bəy, bir daha təkrar edin, kürək oldu. 051-378-36-76. Maşın indi bazardan sonra harada olacaq? Cəllabat. Cəllabatda olacaq? Bəli. Aydın, Allah bazarınızı versin deyirik. Mənə maşın çölsəsini sizə bir kuru göstərim. Kuru bu tərəfidir, kosmetik olaraq problem yoxdur. Sağ olun Elmar bəy, Allah bazarınızı versin. Sağ olun. Nə danışırsan, ay bəy? Sahibə elə hamısını tək qoydum. Yox. Yox, bu oğlan 20 manat verir. Bə, hər çəkəşə bu oğlan. 5 manatı deyir, mən deyir 20 manat. Hə, ver də, ver də, qardaşım. Yaydı da, görsən, bir izləyicimiz su aldı, verdi bizə. Hə, hansını çəkər birinci? Birinci bundan başlayır. Bundan? Hə. Hə, bu maşını, qardaş, bu... Bu bizim sevimli maşınımızdır. Şey, nədir bu? Bayt. Bayt. Bu mənə tanış gəlir. Ola. Əminin maşını oxşuyur. İli nədir bunun? 2016. 1.5 motor. 1.5 motor. Otur rola danışıq. Kürəkdir. İzləyicilərimiz eşitdi bizi. Otur rola. Buyur. Ha, buyurduq. Bax, maşallah yaraşır. Gözəl, yaraşır. Bayt M20, 1.5 motor. Aha. Motor, karobka, hamısı yaxşı vəziyyətdə. 6 plus 1-dir. Hı-hı. Yəni, 13.500-ə də deyirəm, aşağı yerdə olar. Barter var mı? Barter xeyr. Yürüş nə qədərdir, yəni probeqi? Yürüş 293.000. Mexaniki sürətlər qutusudur. Bəli. Kondisioner işləyir mi? Kondisioner işləyir, baxın. Qaşaq. Maşallah, motor qəşəngdir səsində. Kondisioner işləyir, buz kimi də vurur üzə. Aha, ləzzətdir. Kondisioner işləyir, buz kimi vurur. Əla. Motorun səsini də eşidirsiniz, qəşəng. Yaxşı da vəziyyətdir. Heç bir yad bir səs yoxdur, uruldu da bir səs. Heç bir şey yoxdur. Hidravik roldur, hamısı da əla vəziyyətdir. Ləzzətdir. Motor karoblada hamısı da əla vəziyyətdir. Qiymət nədir bunun? Qiymət 13.500 deyirəm, aşağı yeri inşallah. 13.500 manat.
Motorxanaya bir baxaq görək nətərdir vəziyyət. Baxaq, baxaq. Maraqlı bir maşındır. Maraqlı bir maşındır. Motoru Doç motordur, sadə motordur. 16 klapandır, orada yazılır Doç. Bu maşında onda arxa çəkir, yəqin qabaq çəkmir. Çünki arxaya doğrudur şey sistemi. Hə. Belə geniş bir motorxanasından normaldır. Maşındır, ali üçündür. Nömrə də nə əlaqə nömrəsi? 050 354 7453. Maşın harada yerləşir? Sumqayıt şəhərində. Sumqayıtda əlbəttə. Keçən növbəti maşını, növbəti hansını çəkək? Ford. Ford nədir? Bu Mondeo? Bəli, bəli, Ford Mondeo. Bəli, bunlar dözümlü bir maşındır. Özdə Almaniyadan gəlmədi bir kasa üstündə. Baxırıq ümumi olaraq maşına, təbii ki, indi hər maşının öz qiyməti var, bunun da. Bunun qiyməti nədir? Bunun qiyməti 3500. 3500 manat. Dizelli benzindir. Bu benzindir. Bu 98 partiyada mümkündür. Mümkündür. Bu da nömrənizdir. Bəli, bəli. Neçə motordur? Bunun 1.8 motordur. 1.8 sadə motordur. 1.8 sadə motor. Aha. Əyləşir salonuna. Kondisioneri var mı? Kondisioneri de var, işleyir de. İşleyir, bir an bundan koyduk, bakalım maşallah. Bu pazarda 10 tane senin kimi oğlan olsa bütün pazarı idare eder. Kondisioneri işleyir. Hı. Hı, bastır kompresörü. Geçen, buz kimi, buz kimi, geçen. Lezzetli. Sürebilirsen mekanika. Sürebilirsen. Allah teşekkür. Süper. Söndürək motoru. Söndürək. Motor fanı da çaxır. Baxaq vəziyyətinə. Quşnoy çəkdin? Bəli, bəli. Sonra çıxıb gedər maşın. Baxaq motor xanasına görə Fordumuzun vəziyyəti necədir? Motor xanası necədir daha doğrusu? Ortada. Zetek motordur, 1.8 motordur. 16 klapandır. Bəli, bəli. 4 silindirdir, deyəsən. Hə, 4 silindirdir. Yəni belə sadə motordur. Sadə. Xidməli maşındır. Bəli, Jiguli qiymətinə də nə istəyirlər? Jiguli qiymətinə furqon maşını, yük daşımağı da yaxşıdır. Hə, qiymət 3.5 dediniz amma start. 3.5 dedik, aşağı yerdə olacaq. İnşallah. Növbəti maşınımız hansıdır? Növbəti maşın vəzirimiz 07. 07. 33 Kürdəmir nömrəsi ilə. Bəli, bəli. Kürdəmirdən gəlib. Bəli, bəli. Hə, baxırıq. Bunun dəyişəni var mı? Bunun dəyişəni detallı yoxdur. Hə, qadan alım. Qadan alım. Kürdəmir istidir yoxsa bura? Kürdəmir. Dəyişən detallı yoxdur. Heç bir problemi yoxdur. Aha. Var. Bir dənə ola bilər arxa kurlodur. Ola bilər, deyim, ola bilər. Əsas xadavoy səz olsun. 2006. Bəli. 2006-cı ildir. Parter mümkün deyil. Buna işıq qoyublar, hə? İçində işıq yanır. LED işıq yanır. Parter mümkün deyil. Parter mümkün. Mümkündür. Mümkündür. 5.900-də deyil. Aşağı yerdə. 5.900-də. Neçə? 2000 neçə? 2006-cı il. 2006, 5.900-də. Bəli, yığılma da maşındır. Pis deyil, ha. Kapotu qaldı görək. Pis deyil. Pis deyil. Bunun qiyməti xoşuma gəldi. Rəngi də qəşəng rəngdir, amma yumuyublar, heyif, yusaydılar, lap par-par yanardı. İnci əsr palçıqlıdır, ha? Palçıqlıdır. Hə, injektor motordur, dəyəri. İnjektor motordur. Baxırıq motorxanaya. Maşın sahibi, portlaşın, səsini eşidin. Bilin ki, nə alırsınız, yəni. Söndürsün. Söndürsün. Hə, bu maşın üçün nömrə edilən qardaşım? Bu maşın 070 816 816 16 56 816 56 nömrəni 816 816
06, 56. Başı sürgatlı yerine çok güzel. Taş pazarın yanında. Taş pazarın yanında bakalım pazardan sonra. O bir sansıdı. Bizi de Ford Kombi. Ford'ları yıkıpsız bir gün. Hele bildim Niva sizindir. Ford Kombi. 95. ildi. Aha. Mekanikadı. Bəli. Ne motordu bu üstünde? İki motordu bu da. Salonu qəşəngdir, təmizdir. İyi qoxuyor. Heç nə yoxdur. İyi qoxuyordu, normaldir. Neçə edirsiniz bu maşını? Aşağı yeri olar inşallah. 3500 deyilir, aşağı yeri olacak inşallah. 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 Barterde mümkündür. Bakın. Hiçbir problem yoktu. Aha. Zavolda maşını takar. Ben cevap deyirsiniz. 3 yarıma deyirsiniz bunda. Bəli, bəli. Her şeyle bir tavsiye. Barter var mı bunda? Barter var. Neyle, Jiguli ile yoksa? Bəli. Vaz mı? Kıymetli uygulamalar. Kıymetine uygun olarak, bu da eyni motordur, ZTEC motordur. 3 motordur, ZTEC motordur. Bakırıq, belə. Salamatdır, motor kanı normaldır. Geçen. Kodlamaya ihtiyacı var. Eşitlikle səsini. Bu boyda bazara gelmişti, səsini eşitlik. Aynen. 06'nın reklama ihtiyacı yoktur. Bütün dünya təmir olur. Bəli dostlar, motorun səsini eşitdiniz, motoru belə işləyir, bəyəndinizsə əlaqə saxlayın. Bu nömrədir 329. Bəli, 329-4831. Sağ ol Ataş, Allah bazarı versin. Kimin nömrəsi? Utandırırsan heç səndən olur qardaş. Bak utandırdım mən sən. Cibin dolu olsun, sağ ol. Sağ ol.